Alo. Salam Qurban bəy. Salam. Ay Rəsul bəy, nə olsun telefona? Bayaqdan zəng gətirib düşə bilmirsiniz. Bilmirəm. Nəsə görür internetdə problem var idi. Yerimi dəyişdim. Hə, buyurun. Hər kəs salamlayıram. Qurban bəy, valla siz nə haqq qızıl kimi vaxtınız bu mütrifə sərf edirsiniz. Mütrif, baba adamın adı mütrifdir. Mən ona sərf eləmirəm. Qardaş, ictimai rəyin sağlamlaşdırılması lazımdır. Xalq başa düşməlidir ki, hansı metodlarla xalqı aldadır. Valla onun özü hamıdan gözəl izah elədi. Getdi. İlham Əliyevin ona Ramiz deyəndə bir üzündəki fəaliyə baxdı. İlham Əliyev dedi ki buna, dedi ki, ay alçaq, sən idin bax illər durub orada mənə hürürdün. İndi gəlib mənə sabınlanırsan, üzr istəyirəm də, adı belədir. Valla bu elə əşki gələdi ki, buna heç bir dəqiqə də vaxt sərf eləməyə dəyilir. Məcburən bir şey deyim, 90-cı ilin referendumu yadınızda SDR-iniz saplanması. Həmin referendum ərəfəsində mən təhsilimi bitirdim, qayıtdım, gəldim Bakıya və Bayılda bir məntəqədə iş ailəsi idi. Orada da başqa bir adam var idi. Adam demək olarsa, bu da Səbai rayon partiya komitəsi, Vat Komünist Partiyası ilə var idi. Onun təlimatçısı idi, bir həyatsız gədə idi, rus dilli. Özə əvvəl işlədim, elə rus dilindən belə o rus demiş, nayez deyiləsin ki, yəni bu fikirləşim mən Xaçakas tərəfindən gəlmişəmsə, yəqin ki, haradasa, bunlar axı elə baxırdılar, cəhəsir hamısı aşağı təbəqədir, güya, küçə adamları və s. kəhçidir. Ha, bu başladı mənə rusca danışmağa, mən bunu yedirdim. Çünki onun danışdığı Azərbaycan erməni ləhcəsi qarışıq rusca idi. Mənim danışdığım marjinal rusca. Yeri gəlmişəm. Bu Ramizin ingiliscəsini siz belə şey təqdim etsin. Vallahi, keçən dəfə də demişəm, onun ingilisindən qandığı bir apa yoxdur. O qədər savadsızdır. 25 ildir bu mütrif yaşayır Amerikada. Bu adam hələ ingilis dilini öyrənməyibdir. Rıza İbadovun sözü olmasın, deyirdi ki, həmin müddətə meymunu ingiliscə danışmaq öyrətmək olardı. Demək, o gədə çox belə həyatsızcasına saxtakarlıq eləyirdi, referendum esterinin saxlanması xeyrinə saxtalaşdırıq eləyirdi. Mən buna müqavimət göstərdikcə ki, olmaz belə şey, sən niyə belə eləyirsən, bizə müstəqil lazım. Tükürüm sənin müstəqilliyinə, tükürüm əvrim sənin dövlətinə, mən işimi bitirmək istəmirəm, mənim işim vacibdir. Həmin o gədə, həmin o raykom təlimatıdır. Mən niyə danışıram, rəhbələt edir, görəcəksiniz. Hər kəs görəcək. Deməli, bu gədə adını öyrəldim, adını, soyadını, yazdım, götürdüm. Dünya dəyişdi, mən Milli Təhlükəsizlik Nazirliyində işləyəndə bu yaramaz mənim yadıma düşdü. Götürdüm, axtarış verdim. Axtarış verdim ki, bu kimdir, nəsidir? Tapdım ki, bu təbii ki, raykom filan ləvv olunub. Bu, gedib bir firma açıb. Mebel, nə bilim, ofis, o vaxt ofislərdə təzə-təzə yaranırdı. Ləvazim axtarı, ofis, deməli, mebeli filan, belə şeylərlə məşğuldu. Biz bu sənətlərlər elədim şirkətin, araşdırdım, yoxladım. Bir də baxdım ki, çox böyük həcmdə bir kontrakt imzalıydı. Bir dövlət qurumunun, deməli, mebellə, müvafiq əşyalarla təhsiz olunmasını həyata keçirirdi. Özüm araşdırdım, gördüm qiymətlər artırılıbdır. Bu da adi bir hal idi, eləyirdilər əksəriyyəti. Və bunu araşdıranda bir məsələ də çıxdı. Ola bilər o əhəmiyyətli olmasın, amma fakt olduğu üçün deyəsəm, mənim oldu ki, bunun anası ermənidir. Söhbə kimdən gedir? Səftər Məmmədov adlı biri yaramazdan. Bu günəzən adı yadımdadır. Çünki mən onu sənət tərtib eləmişəm. Onun haqqında, o makinasiya haqqında müvafiq sənət tərtib eləmişəm və rəhbəriyə təqdim eləmişəm. Səftər Məmmədov? Bəli, Səftər Məmmədov. Təsəvvür edin, həmin müqavilə bağlanmışdı. Milli Məclisin İşlər İdarəsi müdürü Ramiz Yunusovla, o vaxt Yunusovuydu, həmin o Səftər Məmmədov arasında. Mən bunu sənətləşdirdim, gətirdim, təqdim elədim rəhbərliyə.
Bununla şöbə rəisi qaytardı ki, biz bu işə baxmırıq, bununla polis məşğul olmalıdır. Dedim ki, Berlin'da mən bunu məşğul şəkildə göndərim polisə. Bu polis araşdırsın, qatorluq araşdırsın. Neyse, belə də qaldım, sonra bir də hə, yaxşı, yaxşı, bir də məni mərhum polkovnik Tofiq Heydarov dəvət elədi, əks kəşfiyyat baş idarəsinin rəisi. O vaxt baş idarə deyildi, idarə idi. Döxdüm, gördüm ki, mənim arayışım bunun başasının üzərindədir. Orada da faktlar toplanıb, sənətlərin sürətli çıxardılıb, hər şey. Bütün o fırıldaqlar orada görünür. En qədər də pul yiyiblər. Parlament olması təsəvvür etdə hansı məbləqdən gedirsin. Dedi ki, bəs arasında bu işi qəbul eləyə bilməyəcək. Dedim, niyə soruşlar? Dövlətin bu vaxtında müharibə gedən ölkədə bunlar ki, dedim, yaramaz əl-ələ verib dövlətin belə pulunu mənim için. Ərəxsun bəy, yüz üstünün onda parlamentin sədri kim idi? İsa bəy idi. İstəqam bəy, ha? Bəli. Neysə, mən dedim ki, dedim ki, neysə, axırda bu topun əlimdə mənə çox böyük hürməti var idi. Qarşılıqlı edin münasibətimiz. Oxlan dedi ki, gəl, mən sənə açıq deyəcəm. Sən bu yaramazın birini tanıyırsan, o biri yaramazı tanımırsan. Dedim, bu yaramaz, o biri yaramaz. Dedim, Ramiz Yunusov, dedim, haqqında öyrənmişəm. Dedim, nə öyrənmişəm? Dedim, bizim arxivdən çıxdı. Dedim, sən az öyrənmişəm. Bu, dedi, çox yüksək səviyyədə, siyasi səviyyədə himayə olunan adamdır. Ona görə biz bu işə istiqamət verə bilməyəcəyik. Qod verməkdə deyirlər. Bunu işə sala bilməyəcəyik. Eyb yox, apar bu arayışı saxla, qoy dursun da, bir vaxt bəlkə də lazım ona. Baxın, bu adam təşkilə qarşı yox, mənə qarşıdır. Biz həmin o deməli, platformanı yaradanda həmin platformanı Qubad bəy ilə birlikdə bu adam durub həmin efirdən çirkab yağdırırdı ki, bəs bunu DTK yaradıbdı, nə bilim, nə. Valla, bilirsiniz, bunun qiymətini İlham Əliyev verdi. Apardı ayağına, alçaltdı, o istehzalı şəkildə ki, güldü buna. Belə iğrənç qədərlərə üzr istəyirəm ifadəmə görə, vaxt sərf eləməyə dəymir, valla. Onlar özlərini elə təqdim edirlər ki, yəni, mənim üçün bu kəşf deyil də, Ramiz Yunus əgər gelib Yəməndə SSR-i səfirliyi ilə əlaqəli işləyibsə, sovet vaxtı. Bunun kim olduğu bəllidir də. Tərcüməyi halında yazılıbdır. Bundan o tərəfə getməyə ehtiyac yoxdur. Halbuki mən bunu yoxladım, kartotekadan bu məlum adam çıxdı. Bu adam mənim haqqımda deyildi ki, mən DTK-nın sifarişinlə həmin o platformanı yaratmışam. Təsəvvür edin. Yəni, bu adam bilsiz kimdir? Siz onu kimləsə müqayisə elədiniz. O, parlament seçkiləndə o heyəsizlik ləkəri eləyən qadın var. O, material verici bayaq etdirə. Bu, o ləkərin kişi verici. Kişi deyəndə, yəni, cinsi mənsubiyyətə kişi yazılır da sənətlərində. Rəsulun bəy, üzr istəyirəm. Burada, deməli, mənim məqsədim Ramiz Yunusu xalqa bir daha təqdim eləmək deyil. Mən ictimaiyyə onun necə aldadılma mexanizmini izləməyə çalışıram. Faktoran ki, 5 il bundan qabaq o adam belə danışanda sən ona bəhbət deyirdin. Ehtiyatda ol. Yenə də belə olacaq, bundan sonra da olacaq. Əgər ictimaiyyə 30 ildə necə aldadıldığını dərk eləməyibsə, 30 ildə 5 il yox. Ümid edilən fikrimi çatdıra bilirəm. Nə demək istədiyimi hər kəs anlayır. 30 ildə aldadırınıb. Bu ictimai rəy dərk eləməyibsə, bir izahla, 5 izahla heç bir nəticə olmayacaq. Bizə dərk eləyənlər lazımdır. Onlar da kifayət qədərdir. Çoxluq deyil, amma kifayət qədərdir. Baxın, Qurban bəy, o gün sinifərə qoşuldum.
Dedim ki, bu Usarda baş verənlər və s. yadınızdadır da, yəni ki. Mən açıqı gözləmirdim bu qədər diqqət. Siz o videonu təşəkkür edirəm, ayrı qoymuşsun, 65 min baxış olur. Dişlik vərdənlər. 65 min. O vaxt olur ki, insanlar bir-birinə göndərir. Bu deyir, ona bax, bu deyir, buna bax, bax, belədir. Orada nə dedim? Dedim ki, bizi neçə il ərzində aldatdılar ki, əs deməsəm, COVID-ə görə sənətlər bağlıdır, nə bilim, karantin və s. Doğrudur mu? Mən indi hardan inandım ki, bugün İlham Əliyevin dediyi ki, bu təhlükəsizlik məsələsidir, bu yalan deyil. Üstündən bir gün keçdi, baş nazir təsdiq elədi ki, o da yalan edir. Yəqin məlumatınız var. Azərbaycan Respublikasının baş naziri bugün sərəncam imzalayıb, karantin müddətini yanvarın birinə qədər uzadıb. İndi biz hansına inanaq? Ölkənin prezidenti deyib ki, sərhədlər ona görə bağlıdır ki, bu demək təhlükəsizlik məsələsidir. Üstündən bir sutka keçməmiş, baş nazir sərəncam imzalayıb ki, öz karantin müddəti yanvarın birinə qədər uzadılır. Təbiidir, zəhər qardaş, burada elə bir şey yoxdur ki, Azərbaycan dövlət kimlər olunmaz ki, eləməli ferma kimi baxır da Azərbaycana, dədəsi mülkü kimi, mirasəmdaş kimi. Qurban bəy, dünən o parlament iclasının tələm-tələsiz gününə təyin olunması məhz ona görə idi ki, İlham Əliyev BMT-yə getməsin. O getməli deyildi. Və İlham Əliyevin birdən təhlükəsizlik haqqında danışması, təhlüklər haqqında danışması onu əsaslandırmaq idi ki, niyə o BMT-nin baş asambliyasının sesiyasına getmir? Halbuki bütün dövlətlərin rəhbərləri oradaydı. Elə qonşu dövlətləri götürəndə hamısının oradaydı. Gürcüstan baş naziri də oradaydı, Ermənistan baş naziri də, Türkiyənin prezidenti də, İranın prezidenti də, amma İlham Əliyev getmədi ona. Niyə? Ona görə ki, artıq Azərbaycana konkret olaraq sülh təklifi verilibdir və əslində Amerika Birləşmiş Ştatlarında, New Yorkda o sülh təklifi ilkin versiyada imzalanmalıdır. Amma İlham Əliyev onu imzalamadı. İmzalamamaq üçün getmədi. Niyə? Ona görə ki, Rusiya deyib ki, sülh imzalamaq olmaz. Baxın, ikinci bir yalan ifşa olundu ki, güya Azərbaycana Rusiyadan təhdidlər var. Təhdidlər yoxdur, əməli başda əməkdaşlıq var. Razılaşdırılmış əməkdaşlıq var. Və bugün başlayırlar Azərbaycan insanına hay-küy salmağa ki, Ermənistan silahlanır, nə bilim, Ermənistan... Abonun, Ermənistan silahlanmasının buna nə dəxli var? Azərbaycan milyar yarıma 30 təyyarə alır. Özdə hücum təyyarə, hücum silahı. Nə dəxli var ya bu? İndi Ermənistan silah alır deyə, biz ki, müqaviləsi imzalanmamalıdır. İstəyirsiniz, Ermənistanın bütün büdcəsi Azərbaycanın hərbi büdcəsindən azıcı. Problem başqa şeydədir. Problem Azərbaycanda böyük bir böhranın yetişməsindədir. Və çox təəssüf ki, bu böhranın qarşısını almaq üçün də hakimiyyət heç bir addım atmır. Yalnız və yalnız cəmiyyətə yanlış mesajlar, yanlış məlumatlar, yanlış istiqamətlər verməkdə məşğuldur. Bax, iki məsələ dediyim kimi artıq öz ifşa mexanizmini tapdı, yəni özlərini ifşa elədilər. Dünən prezident deyir ki, təhlükəsizliyə görə sərhədləri bağlamışıq. Bugün baş nazir karantin müddətini uzadır. Amma indi bu nədir? Biz aydınlaşdırın da. Heç olmasa bunu əsaslandırın, deyin ki, virus sərhəddən keçə bilməsin deyə. Biz onu bağlamışıq. Nə qədər gülüş olsa, kimsə inana bilər də bəlkə buna, hansı bir kam ağıllı inana bilər. Bizim real vəziyyətimiz budur. Ölkənin real vəziyyəti budur. Bunlar artıq işte mənə nəzər almırlar, xalqı saymırlar, ona görə hər ağızdan bir hava çıxır. Yəni məsuliyyət yoxdur, ciddilik yoxdur. Xalqı da ciddi qəbul eləmirlər deyə. Baş nazir belə deyir, özü belə deyir, qərar başqa cür çıxır. Qurban bəy, məncə bu həm də başını itirməkdir. Valla, bu
bu həm də başını itirməkdir. İdarəçilikdə problem də var, bəli, o da onun göstəricisidir. Bəli, bugün Azərbaycana bir avangard qüvvə lazımdır ki, xalqı arxasınıza aparsın. O qüvvə var, qardaşım, o qüvvə var, Azərbaycan, Azər Freedom ailəsi o avangard qüvvədir. İnşallah tezliklə də bütün dünya bunu görəcək. Bununla bağlı da bir təklifim var. Buyurun. Bilirəm, siz bu təklifdən yorulmuşsunuz. Gəlin efirdə elə bir af hava yaradaq ki, Azərbaycandan da insanlar rahat olsun, siyasətçilər iş növbədə fikirlərini ifadə edə bilsinlər. Qorxmasınlar ki, onları tutacaqlar, şərləyəcəklər, neyəcəklər. Bunlar da. Mən əminəm ki, məhz Azərbaycanın ətrafında bax, bu dairədə ciddi bir, çox ciddi bir güc mərkəzi toplaşacaq. O artıq var, o artıq mövcuddur. Bir daha deyirəm, bu efirdən danışanları Azərbaycanda hər kəs izləyir, ən diqqətlə də dövlət və hakimiyyət nümayəndələri izləyir. İzləyirlərsə, deməli, bilirlər niyə izləyirlər. Gəlin bu işi intensivləşdirək, gəlin bu işi, belə deyək, bu işə yeni bir nəfəs verək, yeni insanlar cəlb edək. Amma ilk növbədə deyil Azərbaycanın daxilindən və belə insanlar da siz də bilirsiniz, kifayət qədərdir. Biz parlament seçkilərində bunu görürük. Gördük. Bizə lazım deyil ki, adamlar minlərlə olsun. Elə 5 nəfər, 10 nəfər olsa, inanın ki, kifayət edəcək. Ümid edəm, razılaşarsınlar. Yo, təbii, təbii. Mən dəfələrə müraciət eləmişəm, efir hamurucuna açıqdır. Kim istəyir, gəlir. Bəzi adamlar öz qorxaqlarını, Rəstun bəy, müxtəlif şeylərlə, bəhanələrlə əsaslanmağa çalışırlar. Mübarizə aparan ikiyə aparacaqdır. Bu efir... Təbii, anlayıram. Gəlin o bəhanəni alaq dərlər. Nə deyirsin, o razı? Mən hazır. Mən hazır. Bildiniz mən nə eləcəm? Mən deyirəm, mən hazır. Problem deyil. Amma, təşəkkür eləyirəm. Var ol. Hər kəsə təşəkkür eləyirəm və hər kəsi... Geçen defa dediğim ifadeni hatırlamaya çağırıyorum. Her şey hala indi başlıyor. Sağ olun. Sağ olun, var olun. Dostlar, demeli yeni haberler de var bilirsiniz. Bizim bilirsiniz ki Medya Birliği adı altında Demokrati uğrunda Medya Birliği bir korporasiya yaradırıb, əməkdaşlıq platforması hazırlamışıq. Azad Söz, Aba Media, Azad Freedom, Osman Qızı TV, Osman Qızı TV ilə müəyyən məsələlərin müzakirəsi qalıb hələ. Buradan da Sevinç xanımı salamlayıram. Vaxt tapsın, gərək bir şeylər müzakirə edək. Başqa kanalların da bizə qoşulması haqqında təşriflər var. İnşallah bu klub böyüyəcəkdir, bu birlik böyüyəcək. Şükür Allahın böyüklüyünə. Əvəz Zeynallıdan hamınıza salamları var. Əvəz Zeynallı xalq parlamentinin təhsilləri sırasında özünü görmək istədiyi barədə xəbər göndəribdir. Buradan da bir daha bağırma basıram, öpürəm. Pis günüm biraz olar, darıxma, möhkəm ol. Əvəz bəy xalq parlamentinin təhsil olunmasını ideyanda alqışlayıb, bəyənib və xəbər göndərib ki, mən də imzamı atıram bu bəyanətin altından. İnşallah parlament seçkilərində də Əvəz bəy təbii ki, xalq tərəfindən seçilər inşallah. Müxtəlif təşkilatlar var, yenə deyirəm. Getdikcə sıralarımız böyüyür. Hər halda çox tezliklə dünya yeni bir, Ərəstun mənim dediyi kimi, keyfiyyətcə yeni bir mübarizə mərhələsinin şahidi olacaq. Hakimə dözü bilər. Düzələr düzəlməz, düzdür. Qozbeli qəbir düzəldər itin quyruğunda. Yalnız kəsməklə düzətmək olar. Bəzi adamlar mənim əgər kəsir retorikamdan dolayı Azərbaycanıma çıxmaqdan qorxurlarsa, nə edirlərsə, mən dəfələnim demişəm. Vacib deyil ki, mən efirdə olum, ekranda olum. İstənilən adam, istənilən qrup, istənilən partiya, özüm partiya səviyyədən Azərbaycanda varsa belə şey, zəng eləyib deyə bilər ki, biz filan saatdan filan saata istəyirik Azərbaycan platformasını danışırıq. Buyurun, danışın. Mənsiz danışın. Mənim iştirakim vacib deyil. Amma elə şeylər var ki, mən bunu deməliyəm. Onlara dəstək verib,
Fərəş Quliyevlər, Fazıl Qəzənfəroğlar, Qurban Məmmədovlar və o birlər hamısı Naxçıvanın nümayəndələridir. Onun ən yaxın adamları kim olur bu orada? Əli Həsənov, Vilayət Quliyev, Vilayət kimdir? Xarici İşlər Nazirimiz olur. Əli Həsənov kimdir? Bu günləri Azərbaycanın Gebelsi sayılan Əli Həsənov. Hamısı bunun yaxın dostları, hamısı. Doğru deyirsən, qulaq asın. Mən Ərəstun bəy gözə başa düşürəm. Amma mənim bu kadrları sizə təqdim etməkdə niyyətim ictimai rəyin hadisələrə qiymətləndirilməsinə, qiymətləndirmə qabiliyyətinin inkişafına yardım eləməkdir. Mən istəyirəm sən bir xalq olaraq ətrafında baş verən hadisələri qiymətləndirə biləsən, adamları tanıya biləsən. Bu həm də Ramizun üstüdür, çox təəssüf bizim vaxtımız bitir. Gəlin burada saxlayaq, sabah inşallah qaldığımız yerdən davam edərək. Gecəniz xeyrə qalsın, Allah amanında olun. Sabah saat 21:00-da görüşmə ümidi ilə sağlıqla qalın.